ti çayas kokusuyor Ruki. Ruki. Ne ki sor? Ben iş pıtı tene ama. İş pıtı tene sıkı tene. Ana kanastı sıra. Görgür etmeye kalsın hiç. Ara. İyi. Ara. Ara. Çıkosa sıkı. Ne işte de ne işte çeyin. Amut. Amut. İndi ermənilər bir-birinə düşüb özləri öz aralarında əlbəyax olurlar. Xarici ölkələrdən birində Qarabağ Market adlı erməni mağazasının sahibinə digər başqa bir erməni şeşələnməyə başlayır ki, niyə marketinin adı Qarabağdır? Arsaq niyə qoymursaq adını? Sözləri o qədər çəp gəlir ki, yoldan ötən polis müdaxilə etməli olur. I kept telling him, don't touch me. And he was touching me. He was pushing. And just sitting in the...